meyvə bağları məhv olmaq təhlükəsi ilə üzləşib səbəb suvarma suyu çatışmazlığıdır. Araşdırma zamanı məlum olub ki, bu problemin kökündə daş karxanaları dayanır. Bildirilir ki, məhz daş karxanalarının çay yataqlarında kör-körənə fəaliyyəti suqutluğu yaradır. Ağ alması ilə məşhur olan Quba bağlarında suvarma suyu ilə bağlı ciddi problem yaşanır. Bir aydan çoxdur ki, suya həsrət qalan meyvə bağlarında ağaclar qurmaq üzrədir. Fermerlər deyir ki, mövsüm ərzində 6 dəfə suvarılmalı bağ sahələrinə cəmi 2-3 dəfə su verilib ki, bu da məhsulun böyük hissəsinin məhv olmasına səbəb olub. Bizdə bu il suya bağlı böyük problemlər olub. Hal-hazırda görürsünüz bağda vəziyyət necədir. Meyvə xırda, yarpaqlar tökülüb gedir. Bunu ödədiyim halda yenə bu zülümlər, bu əziyyətlər çəkirik biz. Yay mövsümü ərzində heç olmasa 4-5 dəfə su verilməlidir. Biz 2 dəfə güclə verə bilirik. O da 1 ay keçəndən sonra. Bağın vəziyyətindəki görmüşsünüz nə şəkildədir, quruyur. Mən oradan heç bir xeyir ala bilmirəm. Quba rayon suvarma sistemləri idarəsinin baş mühəndisi İsrafil Bağrov bildirir ki, su problemini yaradan başlıca səbəb daş yarxanalarının çaylardakı qanunsuz fəaliyyətidir. Hələ yerlər var ki, məsələn 15 metr, hələ yerlər var ki, 30 metr yaxın ki, dərinə sağıblar. Bu dərinlik də bizə imkan vermir ki, çaydan birbaşa su çəkilsin, təsərrüfat kanallarına su qoşula bilsin. Karxanaların belə fəaliyyəti qeyri-qanuni deyə fəaliyyətlər olmasaydı, yəni bu sular təsərrüfata vaxtında və etkisini çatdırmaq olardı. Bura Vəlvələ çayının Quba rayonu ərazisindən keçən hissəsidir. Bir neçə il öncəsinə dək çay mənim dayandığım bu yerdən axırdı. Lakin daş karxanalarının ərazidə qazıntı işləri aparması nəticəsində hazırda çay yatağı təxminən 30-40 metr dərinə düşüb. Daş karxanalarının fəaliyyəti təkcə Vəlvələ çayla bitmir. Oxşar mənzərəyə Qaraçay, Qudyalçay və Qusarçayda da rast gəlmək mümkündür. Məsələ ilə bağlı daş karxanalarının mövqeyini öyrənmək isə mümkün olmadı. Yenə deyirəm, mən belə bilmirəm. Çünki sən verən suallara heç bir fayda mən cavab verə bilmirəm. 5 saylı ərazi ekologiya idarəsindən isə bildirildi ki, son 1 ildə 20-dən artıq daş karxanası barədə ciddi tədbir görülüb. Bir çoxları artıq fəaliyyətini dayandırıb. Qaydalara əməl etməyən digər karxana sahibləri barəsində də tədbir görüləcək. Rauf Bayram, Sərxan Mirzəyev, Əsmər Nəcməddin qızı, Elman Bakuvi, ATV Xəbər.